Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Bakıda 40 min manatlıq dələduzluq edildi. Keçmiş məhkum bu dəfə narkotiklə tutuldu. Gəlinin 70 yaşlı qaynanasını öldürməsi hadisəsinin təfərrüatları bəlli oldu. Masallı polisi rayon ərazisində dələduzluq və uğurluq edən şəxsi saxladı. Ana və övladının özünü çaya ataraq öldürmə səbəbi bəlli oldu. Bakıda dələduzluqda təqsirləndirilən şəxs saxlanılıb, onun 40 min manatlıq dələduzluq etdiyi ortaya çıxıb. Nərimanov rayon polis idarəsinə müraciət edən Bakı şəhər sakinləri Ağayev və Axundzadə bu ilin iyul ayında Firdovsi adlı şəxsin onları aldadaraq ümumilikdə 34.500 manat pul aldıqlarını bildiriblər. Keçilmiş əməliyyat tədbirləri ilə dələduzluq etməkdə şübhəli bilinən Bakı şəhər sakini Ələkbərov saxlanılıb. Onun 2013-cü ilin oktyabr ayında paytaxt sakini olan daha bir qadını aldadaraq 5.000 manatını alması da müəyyən edilib. Masallı polisi rayon ərazisində uğurluq və dələduzluq edən qadını saxlayıb. Masallı rayonu Samitxan kənd sakini Kəklik Məmmədova Masallı rayon polis şöbəsinə ərizə ilə müraciət edərək, tanımadığı bir qadının onun yaşadığı evə gələrək, onu aldatmaqla 1000 manat dəyərində olan qızıl zinət əşyalarını və 50 manat pulunu dələduzluq yolu ilə ələ keçirməsini deyib. Masallı polisinin həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, həmin dələduzluq hadisəsini Yevlax rayon sakini Fatma Abdullazadə törədib. Bundan başqa Fatma Abdullazadənin ətrafında həyata keçirilmiş əlavə əməliyyat axtarış tədbirləri zamanı o da müəyyən edilib ki, o 29 iyul 2018-ci il tarixdə saat 10 radələrində Masallı rayonu Bədalan kənd sakini Fəxrəndə Nağıyevaya məxsus yaşayış evinə qanunsuz daxil olaraq oradan oğurluq edib. Bundan başqa Fatma Abdullazadənin ətrafında həyata keçirilmiş əlavə əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilmişdir ki, həmin şəxs 29 il 2018-ci tarixdə Masallı rayon Bədalan kənd sakini Nağıyeva Fəxrəndə köçər qızına məxsus fərdi yaşayış evinə qanunsuz daxil olaraq oradan həmin şəxsə məxsus ümumi dəyəri 13 min manat təşkil edən qızıl zinət əşyalarını, 5300 ABŞ dollarını və 500 manat məbləğində pulunu uğurlamışdı. Faktla bağlı istintaqa təqdim edilmiş Abdullazad Fatma Niyaz qızı şübhəli şəxsində tutulmuş, ilkin dindirmə zamanı o törətdiyi cinayət əməllərini səmimi olaraq etiraf etmişdi. Hazırda fakta görə cinayət işi üzrə istintaq davam etdirilir. Masallı rayonunda təsərrüfatlara qənim kəsildi. Qoyun oğurluğu ilə məşğul olan şəxsi polis saxladı. Masallı rayonunun Kürdəbaz kənd sakini Əkrəm Səmədov həyətindəki tövlədən 1500 manat dəyərində 6 baş qoyununun oğurlanması ilə bağlı polisə müraciət edib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri ilə oğurluq faktını Cəlilabad rayonunun Xəlilabad kənd sakini əvvəllər məhkum olunmuş Mətləb Məstiyevin Masallı rayonunun Çaxırlı kənd sakini Firuzə Abdullayeva ilə birlikdə törətdiyi məlum olub. Bundan başqa aparılan araşdırmalarla həmin şəxslərin sentyabr ayının 1-də Masallı rayonunun Alışan Şanlı kəndindəki Xudakərim Əliyevə məxsus həyətdəki tövlədən də 1500 manat dəyərində 6 baş qoyun oğurladıqlar müəyyən edilib. Qabaqcadan əlbir olan bir qrup şəxs alındı. 01 sentyabr 2019-cu il tarixdə Masallı rayonu Alışanlı kənd sakini Əliyev Xudakərim Məmməd Hüseyn oğluna məxsus 1500 manat dəyərində 6 baş qoyunu fərdi yaşayış evinin həyətində yerləşən tövlədən oğurlamışlar. Bundan başqa onlar 08 sentyabr 2019-cu il tarixdə Masallı rayonu Kürdəbaz kənd sakini Səmədov Əkrəm Xıdıroğluna məxsus 1500 manat dəyərində 6 baş qoyunu həyətyanı sahədə yerləşən tövlədən oğurlamışlar. Saxlanılan Mətləb Məstiyev törətdikləri əməli etiraf edib və oğurladıqları qoyunları Cəlilabad bazarında satdığını bildirib. Hər iki faktla bağlı araşdırma aparılır. Baş narkotiklərlə mübarizə idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən Nərimanov rayonunda yaşayan Bərdə rayon sakini əvvəllər məhkum olunmuş Akif Məmmədov saxlanılıb. Onun üzərində şəxs axtarışı aparılan zaman 9 tam 780 qram narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Akif Məmmədovun yaşadığı evdən yüksək təsir edici xassəyə malik ümumi çəkisi 1 kg 100 qram heroin və 1 ədəd elektron tərəzi də müəyyən edilərək götürülüb. Saxlanılan şəxs narkotik vasitələrin ona məxsus olduğunu və satmaq məqsədi ilə əldə etdiyini deyib. Narkotik vasitələri harada və harada nə vaxt və kimdən əldə etmişsiniz? Hansı məqsədlə? İran vətəndaşıdır. Neçə gün bundan qabaq əldə etmişsiniz? 2 gün var. Harada əldə etmişsiniz? Stansiyonun yerə çevirib deyilən yer var orada. Yolun qırağına qoymuşdu.
Zəng elədi ki, babanızın haqqın yanındadır, get götürür. Faktla bağlı Akif Məmmədov barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri davam etdirilir. İmişli rayonunda ötən gün ana və övladı özünü çaya ataraq intihar etmək istədi. Polis isə bu intihar cəhdinin qarşısını aldı. İndi hadisənin bəzi təfərrüatları məlum olub. Hadisə ötən gün saat 11 radələrində İmişlidə Araz çayının üzərində yerləşən körpüdə baş verib. Belə ki, İmişli sakini 40 yaşlı Samirə Həsənova, onun övladı 8 yaşlı Elsəvər Məmmədovla birlikdə Araz çayı üzərindən keçən körpüyə yaxınlaşıb. Bu zaman onları ərazidə xidmət aparan İmişli rayon polis şöbəsinin və mühafizə bölməsinin əməkdaşları görüb. Xanım yolun ortası ilə gedirdi. Mən də xanımı çağırdım ki, xanım o yolun ortasından getməyim də, yəni burdan maşın sizi vura bilər də. Xanımı necəyim, geri çağırdım, piyada zolağı ilə, körpünün qırağı ilə yola saldım ki, buraya ilə gedim. Yəni xanımdan biraz şübhə doğruldu, getdi xanım körpünün ortasında dayandı. Gördüm ki, xanım ağlayır, uşağın alnından öpür, özünü atmaq istəyir. Mən də burdan iş yoldaşıma dedim ki, arxamıza qaç, yəni bu özünü atmaq istəyir də, mən də qaçdım. Xanım yanına, xanım özünü atmaq istəyəndə qoluna girdim. Mən də öz növbəmdə qaçaraq köməyə çatdım. Tərəfimizdən tədbir görülərək vətəndaşı xidmət yerinə gətirdik və öz bölməmizə məlumat verərək təhvil verdik. Samirə Həsənova evdə tez-tez əri tərəfindən incidildiyi və həyatından bezdiyi üçün belə bir addım atmaq istədiyini bildirib. Faktla bağlı araşdırma aparılır. Bakının Xətai rayonunda gəlinin 70 yaşlı qaynanasını qətlə yetirməsi hadisəsinin bəzi təfərrüatları məlum olub. Yetmiş yaşlı Valentina Qreçnevanın oğlu işdən evə qayıdarkən anasının qan içində olduğunu görüb və dərhal qonşuları köməyə çağırıb. Qonşular gəldikdə qadının öldüyü məlum olub və onlar ərazi üzrə 34-cü polis bölməsinə xəbər veriblər. Hadisə yerinə gələn hüquq mühafizə orqanlarının əməkdaşları qadının başında bir neçə xəsarət aşkar ediblər. Ailənin gəlini Mədinə Şıxabdulovanın evdə olmaması polisdə onun öldürüb qaçması şübhəsini yaradıb. Əməliyyatçılar çox çəkməyib ki, şübhəli şəxs qismində evin gəlinini saxlayıblar. Hadisə yerinə gətirilən Mədinə Şıxabdulova cinayəti törətdiyini etiraf edib. O hadisə baş verməzdən əvvəl qaynanası ilə mübahisə etdiyini deyib. Faktla bağlı Mədinə Şıxabdulova barəsində Xətai rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.